Məlum hadisə Şabran rayonunun Ağalıq kəndində baş verib. Əvvəl yeyib içən Məhəmməd Nəzirov öz doğma anası Nuriyə Nəzirovanı möhkəm döyərək xəsarətlər yetirib və nəticədə Nuriyə Nəzirova evdə dünyasını dəyişib. Şabranda ahıl qadın oğul tərəfindən amansızlıqla qətlə yetirilib. Axşam saatlarında sərxoş vəziyyətdə evə gələn Məhəmməd Nəzirov 69 yaşlı anasını döyərək öldürüb. Dünən gecə işitmişəm mən ki, belə bir hadisə olub. Daha deyə bilmərəm necə. Ancaq oğlan pis oğlan deyildi, ha. Yaxşı oğlan idi, hörmətli oğlan idi. Münasibəti şəxsə mənə qarşı yaxşı olub. Onu görə deyə bilmərəm də indi mən. Bizlə qonşu deyildi, aralı yaşır. Mən hadisəni işitmişəm axşam saat 10-da 11-də işitmişəm ki, bu uşaq anasını qəsrə yetirib, gəlib səhər-səhərdə hələ həyətlərində belə bir şey eşitmişik. Belə sadə adam idi, indi içib ağlı çıxıb başdan, hər şey itib gözünün qabağında. Belə kənd uşaq idi. Bu heç nə, bu maması gözəl bir insan idi, bu özü ağlı başında olan bir adam deyil idi. Bu pis narkotiklərlə məşğul olan adam idi, özü-özü məhvlədi, anasını da məhvlədi, qardaş. Bir sözlə nə bilin, hələ bələn kimi alçaq insanlara ağır cəza versinlər. İlkin araşdırmalardan məlum olub ki, 36 yaşlı Məhəmməd Nəzirov şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı anası Nuriyə Nəzirovanı bədəninin müxtəlif nahiyələrinə təpik və yumruqla çoxsaylı zərbələr yetirməklə öldürüb. O, şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Faktla bağlı Şabran rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. İstintaq tədbirləri davam etdirilir. Emin Kərimov, Cəmil İsayev, Sevinç Paşayeva, Konkret TV.